Deyirəm, əvvəllər Rusiyadan vaqon-vaqon taxta şalban alardıq. İndi elə bil, daha Sovet hökuməti yoxdur. Orada burada da belə danışarsan birdən. Sovetin dərdi sənə qalmayıb ki. Atalar demiş, ellə gələn toy bayramdır. Palaza bürün, ellə sürün. Ailəsi də bununla güzərə. Deyirəm, ay Sara. Bircə bilsəydim bu məsələ hansı atadır. Tutardım yaxasından, deyərdim, yekə kişisən. Ancaq bir həftə idi ki, atalarından məktub almırdı. Xəbəri yox. Xeyr eləsin. Xədicə bərk qorxdu. Evdə pul və çörək də tükənmişdi. Ramiz Şirəliyev, Bəli, mənlə getməlisən. xeyr ola. Gedək şöbədə aydınlaşdıraq. Gələcəyimi götürüm gəlirəm. Tezən. Yoldaşa baxırız. Hə, Nə olub ki? ay kişi. Bizdə bütün söhbətlər şöbədə həll olunur. Gedək bir oturaq. Bəlkə problemin yoxdursa, olmasa mən şəxsən özüm gətirəcəm səni evə. Yaxşı?